Bütün dərsdə insert 3 dənə qrup keçmişik. Qalanları qalıbdı. Deməli, bunlar idi. Okey, bildim, yadıma düşdü. Neyse. Deməli, bu dərsdə keçirik insert link tabında link qrupunu. Deməli, link bilirsiniz də. Necə linkin əhəmiyyəti nədir bilirsiniz? Nə deməkdir? Bəli. Bəli, istinaddır. Hər hansı bir obyektə keçid etmək üçündür. Links qrupunun içərisində 3 dənə keçid forması var. Link, bookmark, cross-reference. Bunların üçü də keçiddir. Sadəcə bir-birindən nə ilə fərqlənir? Deməli, link həmin cari sənəddən xaric. Məsələn, bu ola bilər bir qovluq, bu ola bilər bir fayl, bir sayt, bir proqram və s. Hər hansı bir başqa bir obyekti keçid etmək üçündür. Bookmark əlfəcindir. Əlfəcin nə olduğunu bilməyənlər üçün kitab aralığı. Məsələn, kitab aralığı nə üçün istifadə edirik? Kitabın hər hansı bir səhifəsində, hər hansı bir hissədə qalmışıq. Unutmamaq üçün həmin o əlfəcini yerləşdiririk ora və biz gələn dəfə onu oxuyanda bilirik ki, harda qalmışdıq. Həmin o bookmark da onun üçündür ki, bura həmin sözü, məsələn, tutaq ki, deyirəm, bu neçənci səhifədə? 16-cı səhifədə. 16-cı səhifədə ümumi sözündə qalmışam və bura əlfəcin yerləşdirirəm bookmark vasitəsilə. Gələn dəfə, yəni harda qaldığımı bilirəm. Cross reference isə, məsələn, bu adətən dərslik kitablarında falan olur. Məsələn, bir obyekt haqqında danışır, məsələn, ya da ki, bir fiqur haqqında danışır, düzbucaqlıdır, altına yazılıb şəkil 1 və məlumatını verir, mötərizənin içərisində yazılır şəkil 1. Bu nə üçündür? Yəni, deyir ki, burada danışılan məlumat həmin bu şəkil 1-in haqqındadır. Yəni, ona bax deməkdir da. Biz indi onları düzəldəcəyik. Gəlin birinci başlayaq linkdən. Məsələn, mən tutaq ki, burada yazılıb, məsələn, fənnin adı alqoritm qurulması analiz fənnidir. Mən, məsələn, bu obyekti, obyekt neymiş, bu mətni seçirəm və insertdən link hissəsinə keçid edirəm. Linkdə insert hyperlink adlı belə bir pəncərə açılır. Bu pəncərədə mən seçim edirəm ki, mən bu sözün üzərinə klikləyəndə hara istinad eləsin, yəni hara keçid eləsin. Məsələn, keçid eləyə bilər. Tutaq ki, mən burada tapmıram da harda olduğunu. Gəlirsiniz bu qovluğunuzu seçirsiniz ya da ki buradan diskinizi falan seçə bilirsiniz. Artıq bunu tanıyırsınız da File Explorer'də. Məsələn, deyirəm ki, məndə disk C diskidir ya da ki, məsələn, harda yerləşib. Tutaq ki, deyirəm ki, Davlanda yerləşib ya da ki, Güllü Rəhimova elə bu qovluğun içərisində. Məsələn, bu qovluğun özünü seçirəm. Gəlirəm, oku klikləyirəm. Ya da burada nəyi seçmək istəyir? Yox. Aha, şu. Məsələn, bunu seçirəm. Bu kliklədim. Baxın, link bilirsiniz də, mavi rəngdə həmişə ki, altından xətt çəkilir. Artıq burada da bilirsiniz ki, bu link yarar. Və mən bunun üzərinə klikləməklə daxil ola bilmərəm. Yəni, ona istinad eləyə bilmərəm. Kontrol düyməsi sıxıb saxlanır, ondan sonra mouse'un sol düyməsi kliklənir. Ya da məsələn, üzərinə gələndə zaten göstərir. Deyir ki, bu linkə klik eləyib, daha doğrusu kontrol düyməsini sıxıb saxlayıb, sonra klik eləyə bilər. Görürsünüz oradan. İndi mən kontrol düyməsini sıxıb saxladım və mouse sol düyməsini kliklədim. Burada göstərir ki, bilirsiniz də bu fayla keçid yoludur, faylın yoludur. Məsələn, deyir ki, sənin bu keçidin C diskindədir, onun içərisində user qovluğu var, userin içərisində bir dənə də user qovluğu var və hamısı OneDrive-da yerləşir. Və yes-i kliklədikdən sonra həmin o qovluğu mənim üçün açır. Başa düşdünüz? Yəni, ora keçid eləmədən həmin o linkə daxil elədiyim qovluğu açdı. Və yaxud bu belə də ola bilərdi. Məsələn, gəlirəm bura, mənim belə bir cədvəlim var. Bu cədvəl sizin qeydiyyat cədvəlinizdir. Deyirəm ki, mən məsələn hər hansı bir sözün üzərinə klikləyəndə həmin bura keçid eləsin. Gəlirəm, nə edirəm? Bu hissəni bilirsiniz də, saytın adıdır. Saytın adını Ctrl+C vasitəsilə kopyalayıram. Bağladım. Məsələn, burada yazmışam, tutaq ki, div, nə yazaq? Cədvəl. Biri dəyişdirəm. Okey. Məsələn, bunu yazdım. Gəldim, buradan seçdim. Sonra gəlirəm linkə və adres hissəsində kopyaladığım obyekti yapışdırıram.
Oku kliklədim. İndi baxaq. Ctrl klik. Və mən həmin cədvələ bu şəkildə aça bildim. Başa düşdünüz? Bu da belə. Bundan sonra əgər mən istəmirəmsə, ya da məsələn, adətən sərbəst iş falan yazanda, yəni universitetdə istifadə edəndə bunları, nəsə məsələn Wikipediyadan nəsə kopyalayanda həmin o linkli formada yerləşir. Onda artıq ə, plagiat olduğu bilinir də. Məsələn, gəlirəm burada məsələn olsun informatika ya da algoritmin qurulması yazacaq. Hələ algoritmin qurulması və analizi. Məsələn, gəldim, Wikipedia yazıram hətta. Bunu kopyaladım. Və kopyalayayım. Burada eləyim link olsun orada. Elə bunu kopyalayaq. Ctrl-C bağladım. Select. Ctrl-V. Məsələn, baxın, bunlar linkdir. Üstünə gələndə də bilinir. Bəs mən necə eləyirəm ki, onları kopyalayıb yapışdıranda onlar link kimi düşməsin, ya da əgər düşübsə, bunları necə götürə bilərəm oradan? Deməli, nə edirsiniz? Sağ düyməni klikləyirsiniz. Burada pəst eləmək üçün qaydalar var. Deyir, belə baxın, məsələn, bunun üstündə klikləyirəm, görürsünüz, hər bir şey, oradakı format necədirsə elə də yerləşdirir. Bura klikləyirəm, buradakı formatı uyğunlaşdırır. Burada klikləyəndə artıq bütün formatını təmizləyib elə yerləşdirir. Yəni bu şəkildə artıq heç bir link olmadan daxil olsun. Məsələn, baxın bura. Bayaq orada link vardı, amma indi linki yoxdur. Bir də nə edə bilərsiniz? Əgər artıq yerləşdirmisinizsə və bunlar linkdirsə, bunu seçirsiniz, gəlirsiniz linkə və adres hissəsinin qarşısında remove link var. Remove link vasitəsilə onları silirsiniz. Vse. Aydındır? Çətinliyimiz yoxdur. Okey. Baxın, məsələn, mən hamısının linkini artıq sildim. Vse. Bundan sonra var bookmark. Məsələn, mən mətndə bu hissədə qalmışam. Pythonda sözündə qalmışam. Və gəlirəm bookmarka. Niyə bu sözü seçdim? Məsələn, mən Pythonda sözünü çox yerdə görürəm də. Hal-hazırda məsələn burada da var. Amma mən bunu seçdim ki, yəni iminli həmin Pythonda sözündə qalsın. İstədiyim bir söz də yaza bilərəm. Elə ya da ki, elə sözün özünü də yaza bilərəm. Sözü yazdım, əd elədim və mən məsələn bu səni yadda saxlayıb təzədən bir neçə müddətdən sonra açıramsa, harda qaldığını unutmuşamsa, gəlirəm bookmarka və həmin sözü klikləyib qot elədikdən sonra baxacağam ki, o məni apardı həmin vərəqə. Aydındır? Və bunu silmək istəyirsinizsə, sadəcə gəlirsiniz, delete eləyirsiniz, artıq sizdə bookmark falan heç nə qalmır. Qaldı cross reference. Cross reference nədir? Gəlin ona da baxaq. Məsələn, mən bura, bu hissəyə yaxınlaşdıram. Bir şəkil fiqur əlavə eləmişəm. Insert Shapes-də, məsələn, istənilən bir fiquru yerləşdirmişəm. Və mən sonra gəlib onun haqqında danışmışam. Atıram, olsun bu güya ki, bu məlumat onun haqqında danışıbdır. Əvvəlcə nə etməliyəm? Referensiya keçid edirəm. Və insert caption-dan daxil olub həmin o obyektə ad verirəm. Ay, səhv yerdə dayanmışam, burada dayanaq. Birinci adlandırıq sonra. Gəldim insert caption. O nədir? Şəkil deyil, axı bu fiqurdur. Gəlirəm onun adını dəyişdirirəm. Deyirəm ki, bu fiqurdur. Seçdim fiquru, avtomatik fiqur bir kimi adlandıracaq. Baxın, fiqurumun adı var. Və mən gəlirəm, burada onun haqqında danışdım, danışmışam və mən deyirəm ki, həmin onu yerləşdir artıq. Gəldim cross referensə və deyirəm ki, o nə idi? Fiqur idi. Gəldim, fiquru seçdim, avtomatik düşdü. Məsələn, adlandırdığım çox obyekt olsaydı, yenə fiqur 1, fiqur 2, fiqur 3 bura düşəcəkdi. İndi bir dənə olduğu üçün fiqur 1 yazdı. Insert elədim, bağladım. İndi yenə keçid eləmək üçün nə edirəm? Ctrl düyməsini sıxıb klikləyirəm. Gördünüz, artıq məni həmin fiqura başa düşdünüz? Bunu təkrarlayıram, çünki bu biraz çətindir. Təzədən başdan göstərəcəm. Deməli, məsələn, mən fiqurumu əlavə elədim.
və mən bunu adlandırmalıyam. Adlandırmaq üçün adından yadınızda saxlayın. Cross referensə bu keçid eləmək üçündür. Amma referensdən ad vermək lazımdır. Insert caption-a daxil oluram. Nə olduğunu buradan seçirəm. Cədvəldimi, düsturdurmu, fiqurdurmu, şəkildirmi, nə olduğunu seçirəm və oku klikləyirəm. Artıq bu adlanırdı. Adlandırdıqdan sonra harda ki onun haqqında danışılıbsa, gəlirəm insert-də cross referensə daxil olub onun adı nə idisə seçirəm, insert eləyib, keçid etmək istəsəm, kontrol kliklə keçid edirəm. Aydındır? Okay. Birazdan praktik eləyəcəyik. Məncə onda daha çox aydın olacaq. Sonra comment. Commenti bilirik də, yəqin ki, hamımız şərh yazmaq, şərh bildirməkdir. Məsələn, diskursiyalı, yenə ya da belə deyək də, iki nəfərin və yaxud da bir neçə nəfərin bir sənəd üzərində işləyə bilmə halı olur da. Məsələn, atıram olsun müdirlə işçinin ya da ki, məsələn, bir təqdimatdır, bunun üstündə iki nəfər işləyir. Onda, məsələn, biri digərinə şərh bildirə bilər, biri digərinin hazırladığı bir şeyə. Məsələn, deyirəm ki, gəl bunları silək. Məsələn, burada tutaq ki, səhvlik var. Mən məsələn, bu semestr imtahanı üçün hazırladığım testlərdir. Bu testin mən göndərirəm imtahan sualları bazasına və onlar yoxlayırlar. Əgər hər hansı bir səhv varsa ya da şərh bildirmək istəyirlərsə, bu qaydada eləyə bilərlər. Məsələn, burada alqoritm nədir yox, başqa geniş yaza bilərdim məsələn. Yazıram commenti, yəni daha doğrusu comment komandasını seçirəm. Burada şərhimi bildirirəm. Məsələn, daha geniş yazıla bilərdi. Misal, buradan şərhimi təsdiqləyirəm və artıq mən bilirəm ki, mən burada hər hansı bir şərhim var. Üzərinə kliklədiyim zaman da şərhimi burada görə bilərəm ya da ki, bu şəkildə bağlaya bilərəm. Başa düşdük? Şərhi, yəni comment komandasını həmçinin siz reviewda görəcəksiniz. Reviewda da artıq daha genişdir. Məsələn, new komanda var, comment var ki, daha yeni kommentlər yaza bilərsiniz. Delete ilə onu silə bilərsiniz. Bunlarla birindən digərinə keçid eləyə bilərsiniz. Əvvəlkinə və yaxud da sonrakına keçiddir. Bu isə kommenti göstərim, yoxsa göstərməyim. Bu kimi istifadə edə bilərik. Və şərhi silmək üçün dediyim kimi, məsələn, gəlib buradan, reviewdan daxil olursunuz və delete edib artıq şərhi silə bilərsiniz. Var burada header and footer. Header and footer nədir? Yəqin ki, kitablarda görmürsünüz. Kimsə hal-hazırda burada kitabı var. Orada bir bax gör. Sən header footer nədir bilirsən Arzu? Bax gör, yuxarısında yazılar var, hər vərəqin başlığında. Aha, bir dəqiqə baxın görüm o bitlərdə də var. Bilmirəm. Evet, ben senden zaten Askeri saçma. Tamam. Yox, anladım. Kimsə yalan olmadı. Bu yaşlı olacak. Kur'an olur. Olsun da. Yəni bunlar. Bircə dəqiqə kimsə onlayna gəlib, yanıma qoşun. Yox, gəlmir. Bu nə səs idi bəs? Hə, deməli baxın. Məsələn, bu kitabın bütün vərəqlərinin, baxın, başlığında rənglər var. Görürsünüz, rəngbərənglər. Ya da ki, məsələn, bəzilərinin başlığında belə şəkillər var. Görürsünüz. Biz bunu yarada bilərik. Necə yaradırıq? Gəlin baxaq. Məsələn, bu başlıqdaydı az öncə göstərdiyim. Eləsi də var ki, sonluqdadır. Məsələn, bunlar kimi. Görürsünüz? Ha, görürsünüz? Hamısının aşağısında elə yerlər var. Bu rənglər məsələn. Bunları necə yaradırlar? Məsələn, mən sənədimi seçdim. Header yuxarı başlıqdır, sərlövhə və yaxud Calendly toolda deyə bilirsiniz buna. Burada rəngləri seçə bilərsiniz. İstədiyiniz formada var. İstədiyiniz format deyəndə düzdür məhduddur. Amma yenə də. Məsələn, deyirəm ki, olsun bu. Bunu seçdim. Burada seçəndən sonra baxın formatda, nə bilim, formatda rəngini falan dəyişdirə bilərsiniz. Məsələn, mən deyirəm ki, bunun rəngi bütöv istəmirəm. Tək bilərək dəyişdirə bilərikmi bunu?
Yəni, baxın, töv dəyişir ancaq. Görüm, necə dəyişdirə bilərəm. Buradan dəyişdirə bilmərəm. Yox, kənar xətləridir. Buradan. Yox, bu da bütöv dəyişəcək. Yəni, baxın, görün buradan bütöv olmayan necə dəyişdirək. Bak şey var. Tamam. Hansını? Benim Pro sözünün altında yazdım. Draw hardadır? Bu Yukarı. bu fiquru ölçüsünü, formasını falan dəyişdirməsində bir dənə baxım görün buradan dəyişmək olar. Biraz oxşamış kimi oldu. Amma burada şey qalır, renk qalır. Görün buradan dəyişdirə bilərəm. Hə, belə də olar da yəni. So, okey, bunu yaratdım. Yaradandan sonra burada əlbəttə ki, rəqəm yox, başqa bir məlumatı yaza bilərəm. Atıram, nə yaza bilərik? Məsələn, universitetin adını yazıram. Deyəsən, bunu böyütmək lazımdır. Aha, все. Bunu yazdım. İndi əlavə lentə açılır header and footer-da. Burada mən close header and footer vururam. İndi baxın. Bu indi tək vərəqdədir. Təkcə baş vərəqdədir də, düzdür? Mən istəyirəm ki, bunu hamısında göstərsin. Bunu necə edirəm? Göstəreyim. Bunu kopyalayaq. Ctrl-C. Gələk bura. Ctrl-V. Все. Baxın, bütün vərəqlərin başlığında həmin o header footer var. Və mən istəsəm bunu first page, birincini fərqləndir də edə bilərəm. Yəni, bunu buradan silir. Baxın, birincini fərqləndirdi. Different first page, birincini fərqləndirir. Bunun yerinə, məsələn, başqa bir şey də yaza bilərəm. Belə olmasın, başqa bir məlumat yazılsın, ya da boş da qala bilərdi. Tüm öğretmenlerinize var. Buradan da, məsələn, first page eləsəm, birincinin digərinə fərqlənir. Onda, məsələn, birincidə yazmır, qalanlarında yazır. Başa düşdü. Ama different of even page'lerde sonuçta. Odd even eləyəndə yox. Odd even eləyəndə təklərdə başqadır, cütlərdə başqadır, bax. Gördün? Tək vərəqlərdə var, amma cütlərdə yoxdur. Məsələn, cütündə yerini dəyişdirək gəlin. Gəlirəm buradan, header'dan. Bu dəfə gəlin sağ tərəfdən eləyək. Bunu seçək, məsələn. Bunun da rəngini dəyişdirək. Hətta buradan bayaq elədiyimiz kimi eləyək. Eləyə biləcəyimmi? Məsələn. Okey. Gəldim, bunun da rəngini dəyişdirirəm. Elə buradan dəyişdirəcəm. Çox istəyirəm. Düzgün seçmirəm. Mən düzgün seçsəm. Yəni elə oldu. Aynı kişi göründü. Belə istəmirəm. Diyanı düzəldim. Yox, bu balacalaşdırdı. Oy. Neyse. Böyle yaptım. Yəni çox xırdalıqlar var. İndi siz özünüz düzəldə bilərsiniz. Qalsın belə. Çox. Bunu saxladım. Sonra gəldim buradan. Yenə rəqəmi də silə bilərəm. Dediyim kimi. Buradan da yazaram. Məsələn, öz adımı, soyadımı yazaram. Sadəcə R nöqtə. Buradan da həcmini böyüdə bilərəm. Все. Close and header footer. Все. Baxın. Görürsünüz. Sol tərəf başqadır, sağ tərəf başqadır. Gördünüz mü? Buna eynisini aşağıda da yaratmaq mümkündür. İstəsəz hamısı eyni olsun. Onda baxın. Close. Bastı Fransa. Ben o. Yox, zaten bunu vurmasam da əlavə eləmişdi. Sadəcə bu pəncərəni bağlamaq üçündür. Bax, bu hissəni bağlamaq üçün.
İndi mən odd and even page-i seçsəm, baxın indi hamısını deyildi. Daha doğrusu seçməsəm. İndi təzədən seçəndə artıq belə qalacaq. Başa düşdünüzmü? First page isə birincini digərinə fərqləndirmək üçündür. Vso, artıq bunların başlıqları. Əgər başlıqları istəmirsinizsə, gəlirsiniz header and footer-dan. Burada birinci bunları deyim. More hissəsində daha çox seçimlər ola bilər. Editing hissəsində yenə düzəliş eləyə bilərsiniz bu formada. Ya da düzəlişi bu formada da eləmək olar. Baxın, üzərinə 2 dəfə klikləyirsiniz. Vso, olur həmin hissə və gəldiniz buradan remove header footer-la silə bilərsiniz. Amma siz təkdə dayandığınız üçün təkin header-ını sildi. Cütə keçdim, cütdə də bir dəfə eləməliyəm. Onu remove header artıq qalmayacaq header footer. Aydındır? Footer da eyni şeydir, sadəcə aşağı hissədəndir. Bir də qalır page number. Page number isə səhifə nömrələməkdir. Bilirsiniz, səhifələrin hamısında səhifə nömrələməsi olur. Gəldim bu hissədən. Burada istiqamətlərdir ki, yuxarıdandırmı, aşağıdandırmı, ya da ki, hər hansı bir boşluqdandırmı, cari hissədəndir və s. Bunu seçə bilərsiniz. Adətən batdım və tən ortadan olur. Gəldim, bunu seçdim. Və normal olaraq bu birdən nömrələyəcək. Baxın, bu şəkildə. Bircə saniyə. Different first page elədi. Bunu düzəldək. Insert page number. Baxdım. Və bu şəkildə. Normal olaraq birdən başlayıb nömrələdi. Və biz adətən görmüşük ki, mündərcət hissəsində nömrələmə olmur da. İndi nə edək ki, bunun nömrələnməsi olmasın? Sizcə nə edə bilərik? Baxın, nömrələmə yoxdur, gördünüz? Mündərcət hissəsində nömrələmə olmur adətən. Baxın, header footer pəncərəsi açılır yenə. Gəlirsiniz buradan first page edirsiniz. O nömrəni göstərmiş. Yəni birincini digərlərindən fərqləndirir. Və artıq burada nömrələmə olmur. 2-dən başlayaraq göstərir. Nə? 2 səhifəsi mündərcət olsa, onda belə eləyə bilərik. Gəl məsələn yoxlayaq. Gəldim buradan. Görün bunu silmir ki. Yox, silmədi. Çünki burada odd even eləmişəm. Odd even istəmirəm. Bunu da silirəm. Yox, hamısını silir. Gəlirəm. Odd even istəmirəm. Buradan 2 istəyirəm. 2, hamısına 2 yazdım. 2, 3. Onu əlavə eləyə bilərik. Amma bunu burada gəl baxaq görək. Belə düzəldə bilərikmi? Gəldim. Bunu sildim. Hamısını da silir, yox. Necə eləyə bilərik? Bu şeydə remove var, değil mi? Page number. Hansında? Öyle şeydə. Page number. Bu, Aşağı şu silin. bu bütöv hamısını siləcək. Gəl baxaq. Məsələn, burada format var. Gəl buradan göstərim sizə, qarışmasın beyniniz. Page number-da format var. Format page number odur ki, məsələn, gəlirsiniz buradan. Bu hissədə start art düyməsi var ki, yəni deyib, hardan başlayaraq nömrələsin. Deyirsiniz ki, məsələn, 5-dən başlayaraq nömrələsin. Hardan yox, belə deyək də, neçə nömrədən başlayaraq nömrələsin. Oku kliklədim. Baxın, artıq bura 5 idi, görünməz eləmişik. Bura artıq 6-dır. Başa düşdünüz? Belə eləyə bilərik. Və, məsələn, bu əgər 2 vərəqdirsə, bunu sonra sənəd kimi qabaq hissəyə əlavə eləyə bilərik. Düşünürəm ki, ancaq elə olar. Çünki belə nömrələmək olmur. İndi onu da öyrədəcəm. Məsələn, mən bunu düzəltdim. Bunu bağlayaq. Nömrələməmiz var. Əgər nömrələməni silmək istəsəz, remove-dan, düzəliş eləmək istəsəz, formatdan, hardansa əlavə yerləşdirmək istəsəz, bu hissələrdən düzəldə bilərsiniz. Bir də məsələn, əgər sənəd əlavə edirəmsə, deyirəm, az öncə dediyim kimi, gəldim buradan object-dən, məsələn, burada dayanıram.
Object-Oriented texnologiyasıdır. Oriented texnologiyası isə bir faylı digər fayldan əlaqələndirmək, bir proqramı digər proqramdan əlaqələndirmək. Yəni bunun üçün nəzərdə tutulub. Object hissəsinə klikləyəndə proqramları əlaqələndirə bilirsiniz. Məsələn, Excel-dən Word-ü, PowerPoint-dən Word-ü və sair əlaqələndirmək olar. Ya da ki, məsələn, deyirsiniz ki, text from file. Yəni hər hansı bir faylla bunu birləşdirmək istəyirəm. Gəldim. Məsələn, hər hansı bir fayl olsun, bu faylım olsun. Seçirəm, insert eləyirəm. Artıq mənim həmin faylım bura yerləşəcək. Başa düşdünüz? Yəni bu şəkildə yerləşdi. Və görürsüz artıq burada nömrələmə orada necə idisə, burada da elə oldu. Yəni burada artıq buradan nömrələyərək, yəni buradakı kimi qaldı. Başa düşdünüz? Yəni bayaq dediyini elə eləyə bilərsiniz. Hadi. Əlbəttə. Məsələn, gəldim, hara əlavə eləmək istəyirəmsə, kursoru dayandırıram. Yəni, məsələn, ön hissəyəmi, yoxsa sənədin sonuna mı əlavə eləmək istəyirəm. Gəlirəm obyektə, text from file var. Klikləyirəm, hansı fayldısa, sənin faylın adını seçirəm və insert eləyirəm. Və mənim faylım gəlir düşür ora. Və Aysunun sualı artıq burada tamamlanıb ki, Aysu demişdi ki, əgər mənim məsələn mündərcatım 2 vərəqdirsə, bu mündərcatı yaradarsınız o bir vərəqdə, sonra atarsınız bura və artıq burada nömrələmə olmayacaq. O köhnə sənədimdə harda nömrələmişdimsə, elə oradan da başlayıb nömrələyəcək. Görürsünüz, burada artıq nömrələmə qalmır. Başa düşdüyüm əsas. Okay. Da belə. Sonra burada nələr qaldı? Ən əsas hissə bunlar idi. Bir də bunlar idi. Qalanları elementardır. Keçirəm. Deməli, text box, məsələn, adətən ingilis dili, xarici dil kitablarında görmüşük ki, kənarda boxlar yerləşdirilib, mətnlər yazılır içərisinə. Ya da öz kitablarımızda da var. Məsələn, baxım gör, burada var mı? Yəni, belə bir şeylər də, yəni balaca qutular yerləşdirilir, içərisinə məlumat yazılmaq üçün. Məsələn, mən deyirəm ki, bunu yerləşdirmək istəyirəm. Kursorun dayandığı yerə həmin o boksu yerləşdirir. Yenə burada wrap text var. Keçən dəfə keçmişdik bunu. Mətnə uyğun olaraq yerləşdirə bilərsiniz onu. Məsələn, bu şəkildə yerləşdirdim. Və içərisindəki məlumatı silib özümküləşdirə bilərəm. Bundan sonra və bunu mən əlavə eləyəndə yenə şey format açılır. Buradakıları artıq demək olar ki, hamısını bilirsiniz. Yəni onun üzərində düzəliş eləmək üçündür. Kənara vurduğunuz zaman əlavə lentə bağlanır və burada qalır. Silmək istəsəz, gəlirsiniz, o boxu seçirsiniz. Boxu seçdiniz, backspace-dən silə bilərik. Sonra var bizdə quick part, avtomatik mətn yaratmaqdır. Məsələn, deyirəm ki, mənim belə bir testim var. Mən bu testi bir çox yerdə istifadə edəcəm. Yəni, başqa sənədlərdə də istifadə edəcəm. Mən bunu Word-ün yaddaşına atmaq istəyirəm. Gəlib mətni seçirəm. Quick part hissəsində auto text kimi, yəni save selection ya da buradan save selection eləyə bilərəm. Bunu adlandıra bilərəm falan. Bunun özünüzdən asılı. İndi mən ad falan vermirəm. Bu qaldı. Oku kliklədim. İndi məsələn, mən burada sənədin bu hissəsində həmin mətn mənə lazımdır. Gəlirəm bura. Görürsüz, artıq bu avtotextdir. Word-ün yaddaşına atmışam. Nə vaxtsa istəsəm, hər hansı bir sənəddə bu mətni istifadə edə bilərəm. Seçdim və yerləşdirdim. Silmək üçün isə məsələn, bu avtotext olsun istəmirsiniz. Dayanırsınız burada. Sağ düyməni klikləyirsiniz. Burada Organize and Delete düyməsi var. Seçdiniz. Delete-i klikləyib yes vurursunuz və bağlayırsınız. Artıq bizdə avtotext yoxdur. Aydındırmı? Onu deyəcəklərdi. Təkrar göstərim. Bax, məsələn, bu mətn mənə çox yerdə lazım olacaq. Seçdim, quick part-a daxil oldum, avtoteksti vurdum və yaxud buradan da eləyə bilərsiniz. Gəlib buradan da eləyə bilərsiniz. Seçdimmi? İstənilən adı verə bilərsiniz. Mən bu formada qalsın istəyirəm. Vurdum. İndi məsələn, mənim başqa bir sənəddə ya da ki, bu sənədin hər hansı bir hissəsində mənə həmin tekst lazım oldu. Gəlirəm quick part-a və bu hissədən o mətni yerləşdirirəm. Başa düşdünmü? Aha. Bunu da silmək üçün nə etdim? Üzərində dayandım, sağ düyməni kliklədim və delete düyməsi ilə sildim. Все, artıq avtotekstimiz yoxdur. Sonra var Word Art. Word Art'da keçmişik. Onun içərisində effekt var idi yadınızda. Bununla eyni şeydir. Heç bir fərqi yoxdur. Sonra
Dropcap. Nağıl kitablarında var, birinci hərfi böyük yazır. Baxın, qalanlarını balaca. Nağıl kitabları olsun, jurnallar olsun, qəzetlər olsun, çoxunda belə formada yazılır. Sonra var burada belə bir növ elektron imza kimi bir şeydir. Klikləyirəm, gəlirəm məsələn, kursorum burada dayanıb. Düzdür, istifadə olunurmu desəz, yox. Amma göstərirəm. Gəldim bura, ad soyadınızı falan yaza bilərsiniz. Mən buradan yazdım belə. Oku kliklədim. Baxın, kursorun dayandığı yerə belə bir işarə düşdü və buradan ad soyadı nədirsə onu qeyd elədi. Artıq siz buradan, məsələn, mən buradan artıq imzamı çəkə bilərəm. Bu formada. İndi masum olmadığı üçün tam çəkə bilmədim. Vəsə. Və pozan vasitəsilə də imzamı bu formada silə bilərəm. Sonra var burada, deməli, geri qaytaraq. Data and time. Data and time nədir? Ərizələrdə falan tarix yazmaq lazım olur da. Bunu istəsəz əl yazmasından da yaza bilərsiniz. Normal olaraq nə var ki, burada yazarsınız ki, 12, 20, 2025. Amma data time-da fərq nədir? Burada birincisi istədiyiniz dildə yazmaq mümkündür. Baxın, belə eləyə bilərsiniz. İkincisi isə update var burada. Məsələn, sənədi açdığınız tarixi göstərir. Məsələn, tarix yazmısınız orada. Tutaq ki, olsun bu tarix, bu saatda. Seçdim bunu, update aktiv elədim və oku vurdum. Kursorun dayandığı yerə bunu əlavə elədim. Və mən bir dəqiqə mən bunların hamısını ləğv edeyim, əvvəlki halına düşsün ki, belə eləyə bilim. Aha, gəldim data and time-a və saat olan bunu kliklədim, update aktiv edim, vurdum. Bağladım sənədimi. İndi bir dəqiqədən zatdan sonra şey eləyərik də. Nə deyir? Nəsə boş verin, getdi day. Okey. 34-də əlavə eləmişdim də. Gözləyək 35 olsun, həmin sənədi açaq. Bir də dəqiqə gözləyək. Ah, 35 oldu. Kliklədim. Sənədimi gəldim ki, həmin yazı text, daha doğrusu data time hardaydı? Buradaydı. Gördünüz artıq bu 35 oldu. Məsələn, bu sənədi sabah açsam artıq burada 20 yox, 21 yazılacaq. Çünki mən orada update aktiv eləmişəm. Aktiv eləməsəm yazdığım tarixi göstərəcək. Başa düşdünüz? Silmək üçün isə normal olaraq belə seçdiniz, sildiniz. Okey. Sonra gəldim insert-ə, object artıq demişik. Bunlar isə düstur, simvol qeyd eləmək üçündür. Baxın, burada çoxlu düsturlarımız var. Mor hissəsində çoxlu düsturlar var. Sonra burada insert new var ki, buradan da əlavə eləyə bilərsiniz. Məsələn, siz düsturun özünü yazmaq istəmirsiniz. Belə bir qutu əlavə eləsin, mən hərfləri özüm qeyd edeyim. Belə də eləyə bilərsiniz. Sonra, məsələn, burada əl yazmasından da mümkündür. Gəlirsiniz bu hissəyə. Baxın, burada qələm var. Qələm vasitəsilə nə yazırsınızsa, həmin hissəyə düşəcək. Məsələn, insert elədim. Orada yerləşdi. Bu da aydındır. Okey. Qaldı burada simvol hissəsində. Bəzi simvollar var ki, klaviaturada olmadığı üçün bu hissə var ki, bu simvollardan istifadə edəsiniz. Məsələn, bura ən son istifadə elədikləriniz düşür. Mor simvol hissəsində isə daha çox seçimlər mümkündür. Görün nə qədər simvollar var. So, bu da belə. Emojidəki məsələn bildiyimiz kimi də WhatsApp-da falan necədir? İstədiniz, prosto məndə işləmir, siz öz kompüterinizdə yoxlayarsınız. Add ins vasitəsilə yüklüyorsunuz həmin emoji komandasına və buradan istifadə edə bilərsiniz. Məsələn, onu təzədən silmək. Təzədən silmək üçün sağ düyməni klikləyək. Burada remove add-in yes vurdum. Bu da belə. Hər şey aydındırmı? Okey, gəlin onda başlayaq praktik eləməyə. Bunu dayandırırıq.